Milli Mübarizə Günü təsis edilməlidirmi? Dilman Şəhmərdənli. 18 iyun Milli Mübarizə Günü kimi qeyd edilməlidir. Şamil Sabiroğlu. Milli Mübarizə Gününün təsis edilməsinin tərəfdarıyam. Akif Nağı. Belə bir gün elan olunarsa etiraz eləmərəm. Azərbaycanda vətən uğrunda canından keçən qəhrəmanlarla bağlı filmlər çəkilib, bədii əsərlər yazılıb və digər işlər həyata keçirilib. Bu istiqamətdə digər təbliğat və təşviqat işləri görülməsi hər zaman diqqət mərkəzində olub. Yazıcı tərcüməçi Dilman Şahmərdanlı bildirib ki, Mübariz İbrahimovun şəhidlik zirvəsinə ucalmasından sonra onun vətən sevgisindən irəli gələrək atdığı addım gənclər arasında vətənpərvərliklə bağlı böyük ruh yüksəkliyi yaradıb. Onun sözlərinə görə bu qəhrəmanlıq nümunəsi başqa millətlərdə olsaydı fürsəti əldən verməzdilər. Düzdür, Mübariz İbrahimova milli qəhrəman adı verildi, amma bu məqamdan yetərincə istifadə edə bilmədik. Hesab edirəm ki, 18 iyun Milli Mübarizə günü kimi qeyd edilməlidir. Bu günün mütəmadi olaraq qeyd edilməsi gənclərin formalaşmasında, milli ruhunun yüksəlməsində çox böyük rolu ola bilər. Dilman Şəhmərdanlı bu günün qeyd olunması ilə bağlı konkret təkliflər ilə sürüb. Onun sözlərinə görə vətənimizin azadlığı uğrunda, xalqımızın səadəti və tərəqqisi, milli mənəvi dəyərlərimizin qorunması uğrunda canlarını qurban vermiş bütün şəhidlərin anım günü kimi qeyd edilə bilər. Düzdür, başqa günlərdə şəhidlərimiz xatırlanır, lakin məhz həmin gün xüsusi anım günü kimi qeyd edilir. Həmçinin milli mübarizədə yol verilmiş nöqsanların təhlili aparıla və xainlərin ifşa edilməsi istiqamətində işlər görülə bilər. Məhz həmin gün sağ qalan milli qəhrəmanların üzə çıxarılması, onların durumu ilə maraqlanmaq, onların təltif edilməsi ilə bağlı addımlar atıla bilər. Eləcə də həmin tarixdə şəhid ataları ilə dövlət səviyyəsində görüşlər keçirib, onların sosial durumuna diqqəti yönəltmək olar. Hesab edirəm ki, Milli Mübarizə Günü ilə bağlı mahnı, rəsim, bədii əsər, şeir və digər bu istiqamətdə müsabiqələr təşkil olunmalı və ən yaxşıları seçilərək dövlətin dəstəyi ilə geniş auditoriyaları əhatə etməlidir. Artıq belə bir nümunələr xarici ölkələrdə mövcuddur. Eyni zamanda Milli Mübarizə döş nişanı təsis edilməli və bu mövzuda məktəblər arasında keçirilən yazı müsabiqəsinin qaliblərinə təqdim edilməlidir. Eləcə də ziyalılar arasında seçilməklə bir nəfəri xidmətlərinə görə mükafatlandırmaq olar. Onu da qeyd edim ki, məhz həmin gün Qarabağ problemi ilə bağlı bütün beynəlxalq təşkilatlara, ayrı-ayrı ölkələrə etiraz məktubu ünvanlanmalıdır. Həmçinin vətənpərvərliyi təbliğ etmək üçün telekanal açıla bilər və burada milli mübarizə ilə bağlı filmlər, verilişlər və digər məsələlər öz əksini tapa bilər. Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı bildirib ki, Mübariz İbrahimov öz şəhadəti ilə Azərbaycan xalqı qarşısında böyük xidmətlər göstərib. O, bu günün fərqləndirilməsinin nə dərəcədə uyğun gəlib-gəlmədiyini deyib. Açığı bu məsələyə münasibət bildirməkdə bir az tərəddüd edirəm. Belə bir gün elan olunsa etiraz eləmərəm. Çünki Qarabağ müharibəsinin gedişatında qəhrəmanlıq göstərən şəhid olan çoxlu sayda insanlarımız var. Yəni, o insanların hamısının xidmətlərini bir tərəfə qoyub, Mübariz İbrahimovun xidmətlərini fərqləndirmək ən azından ədaləsizlik olardı. Bir sözlə istəməzdim ki, şəhidlərimiz arasında fərq qoysunlar. Qarabağ Azadlığı Təşkilatı sədrinin sözlərinə görə istənilən addım atılarkən çalışmaq lazımdır ki, dövlət millət qazansın. Akif Nağı hesab edir ki, belə bir addımların atılması millətin, dövlətin udacağı bir qərar olmazdı. Xocalı soyqırımını tanıtma İctimai Birliyinin sədri Şamil Sabiroğlu Milli Mübarizə Gününün təsis edilməsi ilə bağlı təklifi müsbət dəyərləndirdiyini deyib. Onun sözlərinə görə Mübariz İbrahimov vətən uğrunda mübarizə aparanlardan biridir. O, öz şəhidliyi ilə sübut etdi ki, xalqımız hər an işğal olunmuş torpaqları azad etməyə hazırdır. Elə ona görə də Mübariz İbrahimovun şəhadətə qovuşduğu günü Milli Mübarizə Günü kimi qeyd olunması ilə bağlı təklifi alqışlayıram. Təşkilat olaraq bu məsələdə lazımi dəstək göstərməyə hazırıq. Şamil Sabiroğlu deyib ki, hər bir vətəndaşımızın şəhid olduğu gün bizim üçün tarixdir. 30 iyunu niyə sevgililər günü kimi qeyd edirik? Çünki bugün İlhamla Fərizənin adı ilə bağlıdır. Bu mənada Mübariz İbrahimovun şəhadəti günü Milli Mübarizə günü kimi qeyd edilməsinə müsbət yanaşıram. Digər milli qəhrəmanlarımızın, bütövlükdə digər vətəndaşlarımızın şəhid olduğu gün mənim üçün çox önəmlidir. Amma Mübariz İbrahimovun şəhid olduğu gün bütün Türk dünyasında hörmətlə yad edilir və bu baxımdan da həmin günün Milli Mübarizə günü kimi qeyd edilməsinin
tərəfdarıyam.